Rusya ordusunun Ukraynadakı itkilərinin sayı 254 minə yaxınlaşır. Bu barədə Ukrayna baş qərargahı məlumat yayıb. Bildirilib ki, Rusiya müharibəsinin başlanğıcından bugünə kimi təxminən 253.850 canlı qüvvəsini itirib. Məlumata görə bundan başqa Rusiya ordusunun indiyədək 4.298 tank, 8.335 zirehli döyüş maşını, 5.072 ədəd artilleriya sistemi, 713 reaktiv yaylım ateş sistemləri, 315 təyyarə, 313 helikopter, 4.204 PUA, 1.379 qanadlı raket, 7.543 avtomobil texnikası və 760 xüsusi texnikası məhv edilib.